Təhlükəsizliyi artırmaq üçün quraşdırılan müşahidə kameraları bəzən şəxsi toxunulmazlığı poza bilər. İctimai məkanlarda və fərdi obyektlərdə quraşdırılan müşahidə kameralarının istifadəsi hansı hüquqi çərçivədə tənzimlənir? Bugün bu mövzunu araşdıracağıq. Sizcə mənzilin qapısı önünə müşahidə kamerası quraşdırmaq qanunidir? Məncə bəli, qanunidir. Bədbəxt hallarda istifadə etmək üçün əladır, yaxşıdır. Hətta bizim də qapımızın önündə var, qonşulardan icazə alıb quraşdırmışıq. Eğer komşusunu rahatsız etmeyecekse, kendi komşusunun özel alanına saygı duyuyorsa bu bence kanunlu bir şeydir. Hırsızlıklar oluyor ara sıra, bunun dışında kavgalar falan oluyor. Bunları tespit etmek için de iyi bir şeydir. Ama eğer kendi komşusunu rahatsız ediyorsa, kendi komşusunun özel hayatına bir saygısızlığı varsa bence bu kanunlu değildir. Məncə yaxşıdır. Çünki bədbəxt hadisə baş verə bilər, oğurluq və yaxud da ki, başqa pis niyyətli hadisələrin önünü alır. Yəni insanlar bəzən çəkinə də bilər. Lap belə çəkinməsə də faktiki olaraq çəkilir də, yəni o. Niyə də olmaz? Bəs hər hansı ərazidə video nəzarət sisteminin quraşdırılması qanunvericiliyə görə hansı hallarda mümkündür? Mənzilin qapısı önünə kamera quraşdırılması məsələsi qonşunun həyətinə, qapısının önünə, qonşunun çıxdığı və girdiyi ümumiyyətlə giriş yerlərinə baxdıqda bu hərəkətlər qanunsuzdur. Əgər qonşunun narahat edici hərəkətlər, əgər bu cür hərəkətlərə kamera quraşdırılması qonşunun hərəkət istiqamətində və yaxud da ki, qonşunun qapısı istiqamətində olmasa, sırf öz qapısı istiqamətində olsa, bu hərəkətlər isə qanunidir. Bu halda qanun pozuntusundan söhbət edə bilməz. Video nəzarət sistemlərinin qanunvericiliyin tələblərinə zidd şəkildə quraşdırılması və ya istifadəsi inzibati məsuliyyət yaradır və bu hallarda qanunla müəyyən edilmiş cərimələr tətbiq olunur. Bu cür hərəkətlərin qanunsuz olaraq törədilməsi İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə əsasən 300 manatdan 500 manata qədər inzibati cərimə tətbiq edilir və bu hərəkətlərin tərkibində cinayət tərkibi olduqda 1000 manatdan 2000 manata qədər cərimə, 240 saatdan 480 saata qədər ictimai işlər və ya 1 il müddətinə islah işləri nəzərdə tutulur. İnsanların müşahidə altında olduğunu bilməsi onların hüquqlarının qorunması baxımından vacibdir. Məhz buna görə kamera olan ərazilərdə məlumatlandırıcı lövhələrin yerləşdirilməsi xüsusi əhəmiyyət daşıyır. Kamera quraşdırılması ictimai mərhələdə və yaxud da ictimai yerlərdə olduqda, bu barədə kameranın və əsas yazısı götürüldükdə, bu barədə kameranın üzərində və yanında kamera müşahidə aparılır və əsas yazısı aparılır qeydi mütləq qaydada olmalıdır ki, şəxslər bu barədə məlumatlı olsun. Əks təqdirdə şəxsin bununla bağlı məhkəməyə mənəvi təzminat iddia tələbi ilə müraciət etmək hüququ vardır. Müşahidə kameraları təhlükəsizliyə xidmət etsə də, onların quraşdırılması və istifadəsi mütləq qanunvericiliyin tələblərinə uyğun olmalıdır.